Bizim üstünlüğümüz tabii ki ondadır ki təbii sərvətlərimiz var. Ama o kadar ülkeler var ki onların təbii sərvətləri bizimkindən qat-qat çoxdur. Varlığının səfasını görmədiyimiz neftin yoxluğunun cəfası qapıdadır. Azərbaycanda kondensat daxil olmaqla ümumi neft hasilatı ildən ilə azalır. 2015-ci ildə 41,6 milyon ton olan hasilat 2025-ci ildə 27,7 milyon tona düşüb. Bu, orta hesabla ildə 1,3-1,5 milyon ton azalma deməkdir. Temp bu cür davam edərsə, 2030-cu ildə hasilatın 20-23 milyon ton, 2035-ci ildə isə 14-18 milyon ton arasında olacağı gözlənilir. Bəs bunun xalqa təsiri necə olacaq? Bəziləri haqlı olaraq deyə bilər ki, neft gəlirindən onsuz da bizə bir şey çatmırsa nə fərqi var? Mən heç kimdən müqayisə aparmaq istəmirəm. O sərvətlərdən bütün ölkələr səmərəli şəkildə istifadə edir. Əlbəttə ki, yox. Ona görə Azərbaycanda bu sahədə aparılan işlər həm ölkə iqtisadiyyatını gücləndirdi, eyni zamanda əldə edilmiş gəlirlər ədalətli şəkildə cəmiyyətdə bölüşdü. Məsələ bu qədər sadə deyil. Yaxın keçmiş onu göstərir ki, neft gəlirləri azalan kimi yaranan maliyyə kəsiri dərhal müxtəlif yollarla vətəndaşların büdcəsi hesabına kompensasiya olunur. Qiymətlər qalxır, vergi yükü artır və s. Hətta bir ara məhz bu iqtisadi sıxıntılar səbəbindən pensiya yaşının 72-yə qaldırılması da müzakirə mövzusu idi. İndi isə neftin özü fiziki olaraq tükənir və bu, əvvəlki böhranlarla müqayisədə daha ağırdır. Çünki bu dəfə söhbət keçici bir böhrandan yox, iqtisadiyyatımızın əsas dayağının bir dəfəlik yox olmasından gedir. Qısası, əsl görəcəyimiz günlər hələ qarşıdadır.